Əziz və dəyərli müsəlman, Allahın salamı, rəhməti, bərəkəti hər birinizin üzərində olsun. Allahın izni ilə bu dəfəki çatdıracağımız mövzu kamil müminin xüsusiyyətləri. Mümin deyəndə Allaha iman gətirən, Allahın qoyduğu qanunları tam riayət yerinə yetirən deməkdir. Mümin. Çünki Allah Subhanahu wa ta'ala Quran-ı Kərimdə buyurur ki, onlar da iman gətirdi, onlar da mümin olmadı, onlar müsəlman oldu. Yəni iman gətirmək mümin olmaq deyil. İman gətirmək müsəlman olursan və Allah Subhanahu wa ta'ala'nın qoyduğu qadağaları, əmrlərini yerinə yetirərkən Allah Subhanahu o şəxslərə müminlər adlanır. Kamil isə qüsursuz, nöqsansız şəxsə deyilir. Kamil mümin özü islah edən şəxsə deyirlər. Və biz baxdığımızda hər zaman Quran-ı Kərimdə Allah Subhanahu wa ta'ala kamil mümin kimləri deyir? Allah Subhanahu wa ta'ala Quran-ı Kərimdə müminlər yalnız o kəslərdir ki, müminlərin kimlər olduğunu bildirir Allah Subhanahu wa ta'ala Quran-ı Kərimdə. Allahın adı çəkildiyi zaman ürəkləri titrəyər. Yəni bunlara bir şəxs Allahdan bəhs edərkən, hansısa bir günaha düşmüş olarkən və yaxud da cüməyə belə olsun, bu insan gəlibsə, burada bir xadimi Allahdan bəhs etsə, bu insan qəlbi titrəyir. Və imamın dediyi hər bir sözü özünə aid bilir. Çünki Allahın kəlamını danışır. Ardından Allah Subhanahu wa ta'ala buyurur ki, onlar Allahın alə oxuduğu zaman bu onların imanlarını artırar. Hər bir ayəni imanın artıb və azalmasın. Biz baxdığımızda iman artıb və azalır. Çünki iman birdir. Amma imanın güclənməsi var. Allahın ayələri oxunduğu zaman onların imanı artır. Nə imanlar güclənir. Daha çox Allaha bağlanırlar. Daha çox Allahın ayələrində o hökmlərə bağlanırlar. Və insan bu şəkildə iman artır. Ardından onlar namazlar düzgün bir şəkildə qılar və verdiyimiz ruzidən Allah yoluna sərf edərlər. İnsan olaraq ən çox sərf etdiyimiz iki məsələlər var. Bir namazlarımız, bir vermək. Allah rızası necə bağışlamaq. Namazlarımızı bəzən qılarkən tələsik, rükünlərin tam yerinə yetirmədən qılırıq. İşimin dairəcən qaçır, onun dairəcən bəzən də insan toplumu, hər kəs oturub, biz gəlib ən axırda çıxırıq, namazımızı elə şəkildə qılır ki, hər kəs bizə baxır. Halbuki bizdən bu namaz istəmir Allah Subhanahu wa ta'ala. Və ayət davamına budur, verdiyimiz rızqıdan. Allah Subhanahu wa ta'ala açıq ayət buyur ki, bizim verdiyimiz rızqıdan. Yəni o rızqını biz onlara veririk, onlar bunu Allah rızası için başqalarına verirlər. Mümin o şəxsləri adlandırır. Çünki əlinə bir nemət gəldisə, bu nemət ondan deyil. Rəbbim bu neməti mənə verdi və bunu başqalarına sərf etmək üçün mənə verdi. Çünki nemət yığanları biz gördük Qarunu, yerin dibinə getdi. Yəni mən mal-mülk yığacam, mal-mülk mənim qalacaq, heç bir şey qalmır. İnsan bu dünyadan yalnız salih əməllərindən başqa bir şey yapardı. Və Allah Subhanahu wa ta'ala başqa da bu ki, həqiqətən möminlər nicat tapmışdır. Yəni möminlər uğura, ən yüksəyə çatmışdır. O möminlər ki, namazlarını xuşu ilə qılarlar. Bayaqca ayədə diqqət etsə, bir namazlarına diqqət edərlər. Burada isə bir namazdan xuşu içinə qalır. Yəni hər bir şey kənara atarlar. Rəbbimin huzurunda olduğunu bilərlər. İnsan namaza duran əsnada bizim alimlərimiz bu şəkildə bu ki, insan namaza durduğu zaman, təkbir gətirən zaman əlinin tərsi ilə dünyanı arxaya atır və Rəbbinə ibadətə yönəlir. Yəni təkbir gətirərkən əlin qalxma səbəbi və əlin bu şəkildə etməsini alimlərimiz bu cür idarə edir ki, insanoğlu təkbir gətirərkən əlinin tərsinə dünyanı arxaya atır və Rəbbi ilə münacətə daxil olur. Ayətin davamında buyurur ki, lağlağadan və boş sözlərdən uzaq durarlar. O möminlər. Yəni bəzən biz baxırıq, boş lağlağa, boş sözlər. Heç kimə fayda verməyəcək danışıqlar. Halbuki bir müminin ən ələxus görəcək işləri dili ilə insanları xoş yola çağırmaq. Çünki Allah Subhanahu wa ta'ala Quran-ı Kərimdə buyurur ki,
onları cəhənnəmə getmək səbəbləri insanları pislikdən çəkindirib, yaxşılığa dəvət etmədilər. Bu nə ilə olur? Danışıqla. Amma Allah Subhanahu da Quran-Kərimdə başqa nə buyurur? Onlar lala, lüzumsuz sözlərdən istifadə edirlər. Allah Subhanahu da bizlərə buyurur ki, mömin onlardan deyil, lağlağa gəllərdən. Bəzən Quran ayəsini deyirsən, insanı dindən çıxardan səbəblərin ən üstünə duran dini məsələləri alay etməklə olur. Bir dindar, bir din xadimi Allahın dinini çatdırır və o danışırkən gülərək istehza edən şəxs dindən çıxmış şəxsdir. Çünki o din xadimi Allahın ayələrindən bəhs edir. Və Allahın ayələrindən açıqlamaq nedir? Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsindən bəhs edir. Və hədisi inkar etmək insanı dindən çıxardan məsələlərə gəlib çıxarır. Çünki Allah Subhanahu da Quran-Kərimdə buyurur ki, o Muhammed sizə nəyi versə alın, nəydən siz çəkinizsə ondan uzaq durun. Başqa da nə buyurur? O Muhammed havadan, sudan danışmaz. O Allahın vəhyinə əsaslanaraq danışır. Və biz Quran-Kərimə baxdığımızda, Quran-Kərimdə Allah Subhanahu wa ta'ala 13 yerdə əmr babında gəlir. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem itaat etmək sözü əmr babında gəlir, əmr formasında gəlir. Yəni, o Peyğəmbərin dediyi və Allahın ayəsində kimsə bəhs edərsən, onu lağlara qoyarkən, hətta gülərsinizsə, o insan Allah uzağı dindən belə çıxır. O qədər xatalı bir şeylərdir. Allah Subhanahu wa ta'ala bizləri hər zaman bu yolda olmağımızı istəyir. Və bu yolu bizə kim görməkdir? Muhammed sallallahu aleyhi ve sellem. Çünki bir müminin ilk işi Quran-Kərimə baxmaq və ondan sonra bu Quran-Kərimi bizlərə izah edən Muhammed sallallahu aleyhi ve sellemin həyatına baxmaq. Biz baxdığımızda Muhammed sallallahu aleyhi ve sellem mümin kimlərdir? Həzrət Peyğəmbər bu ki, müminin misli qızıla bənzəyir, qiymətlidir. O böyük bir ariflərdən gözəl bir söz var, deyir, sən daşla vurub qızıl qabı sındıra bilərsən. Amma daş qızıl qabı sındırıb deyə, ya daşın qiyməti qalxmır, ya qızılın qiyməti düşmür. Yəni, bir mümini kimsə əsəbləşdirərsə, kimsə o mümini təhqir edərsə, o zaman ya müminin qiyməti azalmır, ya həmin şəxsin qiyməti yüksəlir. Mümini hər zaman öz tavrını göstərərsə, öz dini məsələlərin əxlaqı normalara uyğun bir şəkildə hərəkət etdirərsə, Allah sonra onu yüksəldir. Və Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur, o möminlər qızıla bənzəyir. Niyə? Qiymətlidirlər. Allah Resulü sallallahu aleyhi ve sellem mümini bal arısına bənzəlir. O möminlər bal arısına bənzəyir. Ən gözəl çiçəklərə qonarlar, ən gözəlindən yığarlar və ən gözəl bir qida insanlar üçün hazırlayırlar. Mömin də bu şəkildə olmalıdır. Oturduğu yer də gözəl olmalıdır, ünsiyyət etdiyi insanlar da gözəl olmalıdır. Çünki ətrafımızın bizə təsiri böyükdür və əlimizdən və dilimizdən əziyyət görməməli insanlar. Çünki Peyğəmbər nə buyurdu? Mümini insanlar görəndə qəlbi fərahat çatan şəxsdir. Əgər bugün biz evimizə daxil olarkən, ev əhli bu gəldi narahat olursa, bizim imanımızda problemdir. Biz Allahın əmr etdiyi həqiqi möminlərdən deyilir, ev əhli bizdən narahat. Əgər bizim dostlarımız bizdən kənar qaçırsa ki, bu fitnəkar şəxsdir, biz ondan mömin deyil. Çünki Allah Resulü sallallahu aleyhi ve sellem ki, mömin cana yaxındır. İnsanlar dost olmağı üstün tutub və insanlarla gözəl ünsiyyət quran mömindir. İnsanların ondan uzaq durduğu şəxs isə xatalı şəxsdir. İnsanlar deyir, hər zaman ondan uzaq durursa, bilin ki, bu insan ziyanlı şəxs. Çünki insan oğlu olaraq bizim qarşımızda insanın hal əhlindən də hallana bilirik. Əgər o fitnəkar şəxsdirsə, hər zaman bizim içimizdə bir qıcıq hissi yaranır və ondan uzaq durur. Və Allah Resulü sallallahu aleyhi ve sellem ki, mömin o şəxsdir. Və Allah Resulü başqa bir hədisində bu ki, mömin ağaca bənzəyir. Sahabələr bu ki, ey Allah Resulü, o hansı ağaçdır? Bu ki, qurma ağacı. Ən gözəl ağac qurma ağacıdır və mömin də ona bənzəyir. Çünki qurma ağacının gövdəsi yerə ən bərk yapışan ağacdır. Mömin də deyil, dininə o qədər sıxı yapışan bir şəxsdir.
Və xurma ağacı izah edəcəm bu ki, xurma ağacının meyvəsi xurmaları. Balaca uşaqdır. Hətta Allah Resulü sallallahu aleyhi ve sellem yeni doğulan uşaqlar Allah Resulü yanına gətirəndə Peyğəmbərimiz de onlara sağ qulağını azan, sol qulağını iqamı oxuydu. Və deyək, o uşaqlara öz ağzında xurmanı əzərək onları verir ki, suyundan içsinlər. Balaca yeni doğulmuş bir uşağa. Xurma o qədər xeyirlidir. Və biz Quran-ı Kərimə baxdığımızda Allah Subhanahu da Məryəm anamızı bizə misal çəkir. Evladı dünyaya gəldiyində biz ona əmr etdik ki, o ağacın budağından sirkələr və oradan dökülən qidalarla yiyin. Və bizim təfsirlərə baxdığımızda bu xurma ağacı olduğu keçir. Və bir xurmanın tərkibində olan kalori o dünyaya gətirdiyi vaxt, itirdiyi enerjini ödəməyə qadirdir. O qədər xeyirli bir meyvədir və Peyğəmbər sallallahu aleyhi ve sellem ki, mömin olur. Xeyirlidir. İnsanlar üçün xeyirli bir şəxsdir. İnsanlara xeyir verən bir şəxsdir. Amma insanlar ondan uzaq gəzirsə, bu mömin deyil. Bu sadəcə olaraq şəkilən insanlara mən möminəm deyir. Bəzən biz baxdığımızda insanlar arasında ən çox danışanlarımız var. Mən xeyr əməl edeyim, mən qeybət etmirəm, mən onu eləmirəm, mən bunu hər birini sayır, amma baxdığımızda ətrafında heç kəs yox. Hər kəs ondan uzaqdır. Niyə? Fitnəkar şəxsdir. Allah Subhanahu wa ta'ala Quran-ı Kərimdə buyurur ki, fitnə qətldən daha pisdir. Qətl nədir? İnsan öldürmək. Yəni fitnə insan öldürməkdən daha betərdir. O insan isə şəkilən mömin kimi insanları görsənir, amma əməlində, yaşantında yoxdur. Bizim yaşantımız din üzrə olmazsa, Allah Subhanahu da bizim dinimizdə bərəkət verməz. Allah Subhanahu da bizim vücudumuza bərəkət verməz. Abdullah ibn Ömər, Həzrət Ömər radiyallahu anh'ın evladı. Deyir, bir gün mən Allah Resulü sallallahu aleyhi ve sellemin yanında onda Həzrət Peyğəmbər buyurdu. Deyir, qiyamət günü Allah Subhanahu wa ta'alanın önündə mömin gələcək. İnsan oğlu olaraq biz xətakarıq. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur, deyir, bütün Adəm evladları xəta edəndir. Onlar ən xeyirlisi xətasından tövbə edəndir. Peyğəmbərlər də bu zəllədir, insan evladına xəta. Və Peyğəmbərimiz buyurur ki, qiyamət günü mömin gətirilir Allahın huzuruna. Və Allah Subhanahu wa ta'ala o mömindən soruşur. Deyir, qulum filan əməl etdinmi? Filan günahı etdinmi? Həmin qul deyir, başını aşağı salaraq ki, bəli, ya Rəbbim, mən bunları etdim. Və deyir, o qul günahlarını saydırsan, qul daha başını aşağı salır və buyur ki, mən bu əməllərindən yəqin ki, həlak oldum. Allah Subhanahu deyir, ey mənim qulum, sən o dünyada yaşantını din üzrə yaşadın. Amma xətaların oldu. O dünyada o günahları insanlara görsətmədiyim kimi, bu günlərdə sənin günahların üstünü örtülən və mələkləri onları görsətmir. Və həmin şəxsin günahlarını Allah Subhanahu bağışlayır, onu öz cənnətə daxil edir. O şəxs ki, bu dünyada yaşamaq istədi. Hər birimiz din üzrə yaşamaqda mücadilə edirik. Biz hər birimiz mömin deyilik. Biz hər birimiz mömin dünyaya gəlmədik. Amma hər birimiz o yol üçün, o cənnəti üçün əlləşirik. Çünki gedəcəyimiz yer buradır. İnsan hər zaman gedəcəyi bir yer üçün əlləşir. Və biz dünyamızı dəyişənlərə bizdən sonra bizim qəbri başı üstümüzə gələn qardaşlarımız bu nə gözəl insan edilsin. Bu əməl salih qardaşımız edilsin. Onun üçün bu günlər möminlər əlləşməlidir. O pislik, bu pislik. Biz baxdığımızda hər bir insan evladına pisliklər var. Hər bir insan evladı nəfsindən dolayı danışa bilər. Amma mömin bal arısına bənzədir. Bal arısı bir zəmində hər tür çiçək var. Amma bal arısı ən gözəlin gelib yılır. Bir mömin də insanın ən gözəl xislətinə baxmalıdır. Bizi Allah Subhanahu wa ta'ala bu dini sevdirək deyə bizi bu dinə gətirdir. Qorxuda insanları çəkindirək, insanları əzab verəcək deyə qorxutmuyor. Deyir, mənim dinimi insanlara sevdirir. Nə ilə? Gözəl sözlə, lağlağı ilə, lüzumsuz sözlərlə deyil. Allah Subhanahu wa ta'ala bizi son nəfəsimizə qədər insanlara gözəl danışır. İnsanlara Allah Subhanahu wa ta'ala'nın dininə çağıran, o din üzrə dünyasını dəyişməyə yardım olan bir qullardır. Özümüzü və nəfsimizi də hər zaman Allah Subhanahu wa ta'ala'dan islah olunmağı istəyəcək.